Esselamu Aleyküm əziz Baraka içərisinin izləyiciləri. Baxın sizin üçün nə qədər mallar getirmişəm. Bitmiş mallar var idi. Qoz soruşursunuz çoxunuz. Bitmişdi. Bahalı qoz, ucuz qoz. Sezonun axırı olduğuna görə qoz hələsi çıxmayıb və köhnə qozlar da çox nadir tapmaq olur. Çoxu da bahalaşdırıb. Biz hələ də bahalaşdırmamışıq. Həmin qiymətdən gəlib ala bilərsiniz. Sonra zəncəfil qurtarmışdı. Zəncəfil getirdik. Bu da bütün macunlarımızda istifadə edirik. Təmiz zəncəfildir. Sonra təmiz Seylon darçını qurtarmışdı. Baxın. Təmiz Seylon darçınıdır. Bundan da getirdik. Simişkalarımız həmişə kimi ən ləzzətlisindəndir, qurtarmışdı. Onu da getirdik. Lokumlar getirdik. Belə noğullar getirdik. Əncir getirdik. Baxın, tərtəmiz. İmpra çayıdır. Hamının təriflədiyi çaydır. Ondan getirdik. Piçenlər bitmişdi. Sonra küncütdür, yemişan qurularıdır bu diabetlər üçün. Beləcə də qarışıq çayımız gəlib və həmişəkindən ən ləzzətlisindən qarışıq otlar və çaylardır. Sumaq, istiot gəlib və onu da öyüdəcək sizin üçün. Hazır satışa çıxaracaq inşallah. Və eləcə də xurmalar gəlib. Gəlib alın, tələsin. Nə qədər qurtarmayıb, gəlib alın. Allah bərəkət versin.